Hər kəsə salam, TV Show magazin kanalımıza xoş gəldiniz. Aktrisa Xuraman Əlizadə Instagram hesabında izləyiciləri ilə video paylaşıb. Onun həyat yoldaşı ilə paylaşdığı video izləyicilərin üzündə təbəssüm yaradıb. Biz də həmin görüntüləri sizlərə təqdim edirik. Siz də bizə və kanalımıza dəstək olmaq üçün kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Şəmsiyyə kimdir? Yox, sən mənə de görüm Şəmsiyyə kimdir? Səhərə kimi dın qadın getmiş. Ay, savadsız. Şəmsiyyə sözündə iki dənə yox olmalıdır. Heç olmasa ona rəyət eləyərdim də, düzgün yazardım da. Thank you.